Kızlar, akşamınız hayır, necəsiniz? Bu günləri biz sizinlə məsamələrə görə maska hazırlayacağıq. Hər dəri üçün istifadə edə bilər və unutmuruq, maskadan sonra mütləq şəkildə kremləri istifadə etməlisiniz ki, üzdə çox quruluq yaranmasın. Bugünkü maskamız bizdə ağ gildən hazırlanacaq. Yəni, evdə hər hansı giliniz varsa problem yoxdur, onunla da hazırlaya bilərsiniz. Amma mən bugün ağ gili istifadə edəcəm. Deməli, bizə lazım olacaq ağ gil, 1 çay qaşığı, 1 çay qaşığı lazım olacaq kakao, yəni bildiyimiz hər fərqi yoxdur hansı kakao olmalıdır. Bir də yaşıl çay dəmləməsi olmalıdır mütləq şəkildə. Deməli, düzgün proporsiyada götürürük 1 çay qaşığı ağ gil. Çox bəyənəcəksiniz bu maskanı. Ağ gil. Sonra götürürük 1 çay qaşığı kakao. Kakao karıştırırıq və çay dəmləməsini. O qədər qatırıq ki, yəni olsun maska konsistensiyasında. Təxmini 1-2 çay qaşığı yaşıl çay lazım olur. Belə bir konsistensiyada alınır və indi üzümüzə istifadə edirik. Çoxdan da eləmirəm bu maskanı, sizin sayənizdə edəcəm indi, həm də göstərəcəm. Əlinizlə də vura bilərsiniz. Maskanı 20 dəqiqə saxlayırıq, yuyuruq. Həftədə ümumiyyətcə hər hansı maskanı həftədə 1-2 dəfə eləmək kifayətdir. Hər gün maska eləmək olmaz. Həftədə 1-2 maska. Bunu da həmçinin 1-2 dəfə çox yox. Əgər üz yağlıdırsa 2 dəfə bu maskanı eləmək olar həftədə. Əgər qurudursa o zaman həftədə 1 dəfədən çox olmaz və mütləq kremlər istifadə olunmalıdır. Tak, vurduq maskamızı, indi isə 20 dəqiqə gözləyir, 20 dəqiqədən sonra yuyuruq. Üzümü yudum və indi kremlərimi istifadə edəndən sonra Bioblast-ın göz altısını istifadə edəcəm və Bioblast-ın Derma Age kremini istifadə edəcəm. İstifadə edənlər artıq bilir ki, necə gözəl bir məhsuldur. Ondan sonra sizə başqa yağlı falan dərilər üçün də üz geli və krem göstərəcəm. Mütləq şəkildə səhər axşam gözaltı krem olmalıdır. Mütləq həm gözaltına vurursa, həm göz qapaqlarına ki, ideal gözaltınız olsun və mütləq şəkildə krem. Çox gözəl maskadır, üst çox qəşəng olur, təmiz. Tərtəmiz olur maskadan sonra. Par-par parıldayır. Super. İndi isə keçək Biobalans-ın kremlərinə. Biobalans-ın çox gözəl kremləri var. Məsəl üçün, mən istifadə etdiyim anti-aging, yəni Derma Age Biobalans. Amma bunun yan-yana da həmçinin də biz tapa bilərik güclü nəmləndirici seriyasına. Nəsə ki, deməli, quru dərilər üçündür, qırmızı kapilyarlar sizdə varsa o dərilər üçündür, qabıq verən dərilər üçündür, həssas dərilər üçündür, alerjili dərilər üçün çox gözəl bir məhsuldursa bu yaşıl rəngindəkini almalısınız. Məsələ, əgər istəsəz, əgər sizdə belə bir problem varsa və siz krem axtarışındasınız və yağlı üzlər üçün.
Kim məsəl üçün üzü yağlıdır, amma nəmləndirmək istəyir, tonalinin altından istifadə etmək istəyir, həssas dəridir, səpkili dəridir, aknılı dəridirsə, alerjili, o zaman qaşınır, yağı çoxdursa, o zaman bu görəyindəki pH balansı mütləq sınayı çox bəyənəcəksiniz. Mən istifadə etdiyim hal-hazırda qırmızı rəngli olandır. Sonra, yəni bax bunu istifadə edirəm. Qırmızı rəngdə olanı və üz yuma geli. Üz yuma geli çox önəmlidir üz üçün. Mütləq şəkildə hər səhər üz yuma geli ilə yuyun üzünüzü ki, üzünüz həmişə təmiz və parıltılı qalsın. Deməli, var belə cavanlaşdırıcı, nəmləndirici üz yuma geli. Çox qəşəngdir, pakovkası da böyükdür, keyfiyyətlidir. Yəni, istifadə edəndən sonra artıq daimi istifadəyə keçəcəksiniz, buna əminəm. Həssas həmçin dərilərə də düşür, hipoallergen məhsuldur. Bu isə rahatlaşdırıcı üz yuma gelidir. Kombinirovanı üzlər istifadə edə bilər, ondan sonra quru üzlər istifadə edə bilər, həmçin də yağlı üzlər üçün də idealdır. Rahatçılıqla istifadə edib, yəni sonra nəticəni mənə yaza bilərsiniz. Gözaltı kremi də heçən sevdiyimdir və artıq bitmək üzrədir. Amma hal-hazırda kremlər və üz yuma gelləri var. Ona görə rahat şəkildə Çıraq Aptekindən həm zəng edib sifariş verə bilərsiniz evə, həm də gəlib özünüz əldə edə bilərsiniz. Çox şükür mənim qonşularım da ona görə mən tez-tez orada oluram və indi də getmişdim, storydə bəlkə gördünüz, getdim, aldım bütün ağgil, əsas ağgil və qara gillər satışda çoxdur və yaşılgil. Amma bugün mən istədim sizinlə ağgil maskası paylaşım. İnşallah növbəti dəfələrdə sizinlə yaşılgil haqqında da danışmaq istərdim. Ən çox sual verirsiniz pantenol kremi haqqında. Bunun haqqında da qısa məlumat verəcəm. Bugün getdim, yenə aldım bu pantenol kremlərini. Yəni, bu pantenol nə üçündürlər, necə? Bunlar həssas dəri üçündür. Məsələ, pantenol həssas dərilər üçündür. 3 manat 20 qəpiyədir. Yəni, bu əlavə olaraq məndə həmişə evdə olur. Bir də retinol. Məsəl üçün, retinol daha yaxşıdır. Ləkəli üzlər üçün qidalandırıcı gedir. Sonra kolagen tərkibli, yəni təbii ki, cavanlaşdırıcı kimi istifadə oluna bilər və gialuron tərkibli, yəni dərin qırışları olanlar üçündür. Kremlər 3 manat 20 qəpikdir. Bunu ayrı-ayrı da alıb tənə-dənə istifadə edə bilərsiniz və istəsəz bunların hamısını bir yerdə qarışdırıb, bir qabda qarışdırıb bunu daimi səhər-axşam kremi kimi, gecə-gündüz kremi kimi istifadə edə bilərsiniz. İstər üz üçün, istər bədən üçün, əllər, ayaqlar üçün, yəni mükəmməldir. Bunlar büdcəyə uyğundur. Kimin imkanı yoxdursa, o zaman heç olmasa bu kremi alıb istifadə edə bilər ki, üzü quruyub çatlamasın. Bunu mütləq nəzərə alın. Çox təşəkkür edirəm. Bugün çox şey bitmişdi Çıraq Aptekində. Gətirmişsiniz. Çox sağ olun. Elə ağgil axtarışındaydım. Nəhayət ki, tapdım. Neçə gündür sizdən bu haqda danışmaq istəyirdim. Mütləq şəkildə o maskanı sınıyırsınız və mənə geri dönüş edirsiniz. Göz deyəcəm, görək məsamələrinizə, uqrillərinizə necə təsir elədim. Hamınızı çox istəyirəm, öpürəm, özünüzə yaxşı baxın. Allah hər kəsin orucunu qəbul eləsin.